Elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluh. Amma ba'd. İkinci sure Bekara suresidir. Elif lam mim. هذه الحروف وغيرها من الحروف المقطعة في أوائل السور فيها إشارة إلى إعجاز القرآن. Bu harfler ve bundan başka huruful muqatta'a deyil o kırık harfler surelerin evvelinde gelen Kur'an'ın icazkarlığına işaredir. Fakat vaka bihi tahaddil müşrikin ve hemçinin bununla bir növ müşriklere meydan da okunulur. فَعَجَزُ عَنْ مُعَارَضَتِهِ ve onlar buna karşı çıkmakta aciz olmuşlar. وَهُوَ مُرَكَّبٌ مِنْ هَذِي الْحُرُوفِ الَّتِي تَتَكَوَّنُ مِنْهَا لُغَةُ الْعَرَبِ ve Kur'an da bu harflerden mürekkeptir, ibarettir ve Arap dili de bundan yaranmıştır. فَدَلَّ عَجْزِ الْعَرَبِ عَنِ الْاِتِيَانِ بِمِثْلِهِ ve bu da Araplerin Kur'an'ın mislini, okşarını getirmekte aciz olmasına delalet edir. Ma annahu afsahun nas ala anna al-Qur'an vahyun min Allah. Bakmayarak ki yani onlar insanların en fesahetlisi, en belagatlisi idiler ve bu da ona delalet edir ki Kur'an Allah Teala tarafından olan bir vahidir. Zalikal kitabu la raybe fihi hudan lil-muttaqin. Yani ikinci ayet bu Allah tarafından nazil edilmesine, haktan gelmesine hiçbir şey şüphe olmayan ve müttakilere, Allah'tan korkanlara, pis emellerden çekinenlere doğru yol gösteren bir kitaptır. Zalikel Kur'an huvel kitabul azimul lezi la şekke ennehu min indillah. Yani bu Kur'an, bu kitap, bu azametli kitap, bu azametli kitabın Allah Teala tarafından olmasında hiçbir şek yoktur. فَلَا يَصِّحُ اَنْ يَرْتَابَ فِيهَ اَحَدٌ لِوُضُوحِهِ ve bu kitabın açık, aydın olduğuna göre hiç kez bunda şüpheye düşmesi doğru değildir. يَنْتَفِعُ بِهِ الْمُتَّقُونَ بِالْعِلْمِ النَّافِ وَالْعَمَلِ الصَّالِحِ ve bu kitabla müttegiler faydalı ilim ve salih emelle faydalanırlar. وَهُمُ الَّذ۪ينَ يَخَافُونَ اللّٰهَ وَيَتَّبِعُونَ اَحْكَامَهُ ve onlar Allah'tan korkup ehkamlarına tabi olan kimselerdir. Üçüncü ayet اَلَّذ۪ينَ يُؤْمِنُونَ بِالْغَيْبِ وَيُقِيمُونَ الصَّلَاةَ وَمِمَّا رَزَقْنَاهُمْ يُنْفِقُونَ o kesler ki gaybe, Allah'a, meleklere, kıyamete, kaza ve kadere inanır, lazımınca namaz kılır ve onlara verdiğimiz ruziden ailelerine, konum komşularına ve diğer hak sahiplerine sarf edip paylayırlar. وَهُمُ الَّذ۪ينَ يُصَدِّقُونَ بِالْغَيْبِ الَّذ۪ي لَا تُدْرِكُهُ حَوَاسُهُمْ وَلَا اُقُولُهُمْ وَحْدَهَا yani onlar o keslerdir ki gaybi tasdik edirler. Hansı ki onu onların hissiyat organları ve ağılları özlüğünde terk etmir. لَأَنَّهُ لَا يُعْرَفُ إِلَّا بِوَحْيِ اللّٰهِ اِلَى رُسْلِهِ çünkü bu gayb yalnız Allah Teala'nın Resullarına ettiği vahiy ile bilinir. مِثْلَ الْاِيمَانِ بِالْمَلَائِكَ وَالْجَنَّةِ وَالنَّارِ meleklere iman, cennete iman ve cehenneme iman kimi. وَغَيْرِ ذَلِكَ مِمَّا أَخْبَرَ اللّٰهُ بِهِ اَوْ أَخْبَرَ بِهِ رَسُولُهُ ve bundan başka Allah Teala'nın ve Peygamberinin sallallahu aleyhi ve sellemin verdiği haberler. والإيمان كلمة جامعة للإقرار بالله وملائكته وكتبه ورسله واليوم الآخر والقدر خير وشر. İman sözü, iman kelimesi ehateli bir kelimedir. Allah'a, meleklerine, kitaplarına, rasullarına, kıyamet gününe, kaderin hayrına ve şerrine iman getirmeyi, itiraf etmeyi özünde ehatedir. وتصديقُ الإقرار بالقول والعمل بالقلب واللسان والجوارح ve bunun da tesdiki sözle, emelle, dinle olur. Dilin ve nece ki tarifte geçir. Kavlul kalbi vel lisan. Kalbin, dilin sözü, kalbin, dilin ve azaların emelidir. Ve humma tasdiqihim bil gaybi yuhafizuna ala edai salati fi mevaqitiha edaen sahihan vefka ma şer'a Allahu li nebihi Muhammedin sallallahu aleyhi ve sellem. Yani onlar gaybi tasdik etmeleriyle yanaşı namazları muhafize edirler.
yani namazlarını vaxtı vaxtında doğru şəkildə Peyğəmbər sallallahu aleyhi ve sellemin buyurduğuna müvafiq şəkildə yerinə yetirirlər. وَمِمَّا أَعْطَيْنَاهُ مِنَ الْمَالِ يُخْرِجُونَ صَدَقَةَ أَمْوَالِهِمْ الْوَاجِبَ وَالْمُسْتَحَبَّ Və həmçinin onlar, onlara verdiyimiz malın sədəqəsini, vacib və müstəhəb sədəqəsini çıxardırlar. Dördüncü ayə وَالَّذِينَ يُؤْمِنُونَ بِمَا أُنْزِلَ إِلَيْكَ وَمَا أُنْزِلَ مِنْ قَبْلِكَ وَبِالْآخِرَةِ هُمْ يُوقِنُونَ O kəslər ki, sənə göndərilənə, Qurana və səndən əvvəl göndərilənlərə, Tövrat, İncil, Zəbur və s. iman gətirir və axirətə də şəksiz inanırlar. وَالَّذِينَ يُصَدِّقُونَ بِمَا أُنْزِلَ إِلَيْكَ اَيُّهَا الرَّسُولُ مِنَ الْقُرْآنِ وَبِمَا أُنْزِلَ إِلَيْكَ مِنَ الْحِكْمَةِ وَهِيَ السُّنَّةِ وَبِكُلِّ مَا أُنْزِلَ مِنْ قَبْلِكَ عَلَى الرُّسُلِ مِنْ كُتُبِ كَالتَّوْرَاةِ وَالْإِنْجِيلِ وَغَيْرِهِمَا وَيُصَدِّقُونَ بِدَارِ الْحَيَاةِ بَعْدَ الْمَوْتِ وَمَا فِيهَا مِنَ الْحِسَابِ وَالْجَزَاءِ تَصْدِيقًا بِقُلُوبِهِمْ يَظْهَرُ عَلَى أَلْسِنَتِهِمْ وَجَوَارِحِهِمْ وَخُصَّ يَوْمَ الْآخِرِ لِأَنَّ الْإِيمَانَ بِهِ مِنْ أَعْظَمِ الْبَوَاعِثِ عَلَى فِعْلِ الطَّاعَاتِ وَاجْتِنَابِ الْمُحَرَّمَاتِ وَمُحَاسَبَةِ النَّفْسِ وَكَسَلَرْ كِي تَصْدِيق edirlər. Sənə nazil ediləni ey peyğəmbər, Qurandan sənə nazil ediləni təsdiq edirlər və sənə nazil edilən hikməti, yəni sünnəni təsdiq edirlər. Və sənə və səndən əvvəl rasullara nazil edilən kitabları da, Tövrat, İncil və bundan başqa nazil edilənləri də onlar təsdiq edirlər. Və onlar öləndən sonra olan həyata da inanırlar, onu da təsdiq edirlər. Və o gün öləndən sonra olacaq haqq hesabı da onlar təsdiq edirlər. Qəlbləri ilə təsdiq edir və bunları dilləri ilə izhar edirlər və əzaları ilə də göstərirlər və burada xüsusilə axirət günü vurğulanmışdır. Çünki axirət gününə iman insanı yaxşı əməllərə, itaətlərə sövq edən ən böyük amillərdəndir. Günahlardan çəkinmək üçün və insanın nəfsini hesaba çəkmək üçün axirətə iman ən böyük səbəblərdən sayılır. 5-ci ayə: "Ulaika ala hudan min rabbihim və ulaika humul muflihun." Məhz onlar öz Rəbbi tərəfindən göstərilmiş doğru yoldadırlar. Nicat tapanlar, axirət əzabından qurtarıb cənnətə qovuşanlar da onlardır. İnnellezine cahadu ma unzila ileyke min rabbika istikbaran ve tughyana. O kəslər ki, sənə Rəbbin tərəfindən ashabu hadi sifat ulayka ala hudan min rabbi onlar rəbbi tərəfindən hidayət üzərindədirlər. Yəni bu sifət sahibləri rəbbi tərəfindən bir nur üzərindədirlər. Və bi tawfiqi min xaliqihim və hadihim onları yaradan, onlara doğru yolu göstərən tərəfindən müvəffəqiyyət üzərindədirlər. Və humul faizun allazina adraku ma talabu və najaw min şerri ma minhu harabu. Və onlar axtardıqlarına çatan və qaçdıqlarının şərrindən necət tapan kimsələrdirlər. 6-cı ayə: İnnellezine kafaru sawaun aleyhim enzartuhum em lem tunzirhum la yu'minun. Ya Muhammed sallallahu aleyhi ve sellem, həqiqətən kafirləri əzabla qorxutsan da, qorxutmasan da onlar üçün birdir iman gətirməzlər. İnnellezine cahadu ma unzila ileyke min rabbika istikbaran ve tughyanan. Sənə Rəbbin tərəfindən nazil ediləni təkəbbürlük və azğınlıq baxımından inkar edənlər, lən yəqamin humul iman, onlardan iman baş verməyəcək, yəni onlar iman gətirməyəcəklər. Səvaən əxəvvəftəhum və həzzərdəhum min əzabillah. Fərqi yoxdur, istəsən onları Allahın əzabı ilə qorxud, çəkindir. Əm tərək də dəlikə, istəsən tərk et, li israrihim alə batilihim. Onların öz batilləri üzərində israr etdikləri üçün onlar iman gətirməzlər. 7-ci ayə: Xatəməllahu alə qulubihim və alə səm'ihim və alə əbsarihim ğişavə və ləhum azabun azim. Allah onların ürəyinə və qulağına mühür vurmuşdur. Gözlərində də pərdə vardır. Onları böyük bir əzab gözləyir.
Tab'allahu ala kulubi haulai ve ala sem'ihim. Allah Teala bunların kalplerine ve kulaklarına mühür vurmuştur. Ve ceale ala absarihim gıta ve onların gözlerine ise perde vurmuştur. Bi sebebi kufrihim ve inadihim min ba'di ma tebeyyin lehumul hak. Onlara hak belli olduktan sonra küfürleri ve inatkarlığı sebebiyle felem yuvaffikhum lil huda. Onları hidayete müvaffak etmemiştir. وَلَهُمْ عَذَابٌ شَرِيدٌ فِي نَارِ جَهَنَّمٍ Ve onlar için cehennem odunda da şiddetli azap vardır. وَمِنَ النَّاسِ مَنْ يَقُولُ آمَنَّا بِاللَّهِ وَبِالْيَوْمِ الْآخِرِ وَمَا هُمْ بِمُؤْمِنِينَ 8. ayet. İnsanlar içerisinde eleler de var ki, iman getirmedikleri halde biz Allah'a ve kıyamet gününe iman getirdik deyirler. وَمِنَ النَّاسِ فَرِيقٌ يَتَرَدَّدُ مُتَحَيِّرًا بَيْنَ الْمُؤْمِنِينَ وَالْكَافِرِينَ Ve insanlar içerisinde elə dəstə də vardır ki, onlar müminlərlə kafirlər arasında heyrət içərisində tərəddüd edirlər. وَهُمُ الْمُنَافِقُونَ الَّذِينَ يَقُولُونَ بِالْسِنَتِهِمْ Ve onlar o münafiqlərdirlər ki, dilləri ilə deyirlər, صَدَّقْنَا بِاللَّهِ وَبِالْيَوْمِ الْآخِرِ Dilleriyle Allah'ı ve kıyamet gününü tasdik ettik deyirler. وَهُمْ فِي بَاطِنِهِمْ كَذِبُونَ لَمْ يُؤْمِنُوا Ve onlar ise öz batinlerinde, dahillerinde yalancıdırlar, iman getirmemişler. 9. ayet يُخَادِعُونَ اللّٰهَ وَالَّذ۪ينَ آمَنُوا وَمَا يَخْدَعُونَ اِلَّا أَنْفُزَهُمْ وَمَا يَشْعُرُونَ Onlar öyle güman edirler ki, kalplerinde olan küfrü gizletmekle Allah'ı ve müminleri aldadırlar. Bilmirler ki aslında ancak özlerini aldadırlar. يَعْتَقِدُونَ بِجَهْلِهِمْ اَنَّهُمْ يُخَادِعُونَ اللّٰهَ وَالَّذ۪ينَ آمَنُوا Yani onlar cahilliklerine göre, ilimsizliklerine göre, bilmemezliklerine göre öyle itikad edirler ki Allah'ı ve iman getirenler aldadırlar, imanı izhar etmekle, küfrü gizletmekle. وَمَا يَخْدَعُونَ اِلَّا أَنْفُسَهُمْ Onlar yalnız özlerini aldadırlar. لِأَنَّ عَاقِبَةَ خِدَاعِهِمْ تَعُودُ عَلَيْهِمْ Çünkü onların bu aldatmağının akıbeti, pis akıbeti onların aleyhine dair, onların özlerine dair. وَمِنْ فَرَطِ جَهْلِهِمْ لَا يُحِسُّونَ بِذَٰلِكَ Onlar cahilliklerinin son derecesinde oldukları için bunu hissetmirler. لِفَسَادِ قُلُوبِهِمْ Ve kalpleri körlandığı için bunu hissetmirler. 10. ayet فِي قُلُوبِهِمْ مَرَضٌ فَزَادَهُمُ اللّٰهُ مَرَضًا وَلَهُمْ عَذَابٌ أَل۪يمٌ بِمَا كَانُوا يَكْذِبُونَ Onların yüreğinde nifak ve hesed merezi var. Allah onların şek, kin ve nifak merezini daha da artırar. Yalan dedikleri için onlar şiddetli bir azaba düçar olacaklar. فِي قُلُوبِهِمْ شَكٌّ وَفَسَادٌ Onların kalplerinde şek ve fesad vardır. فَبْتُلُوا بِالْمَعَاصِ الْمُوْجِبَ لِعُقُوبَتِهِمْ Onların azabını, cezasını kazandıran, vacip eden günahlarla iptila olmuşlar. فَزَادَهُمُ اللّٰهُ شَكًّا Allah Teala onların şekkini daha da artırmıştır. وَلَهُمْ عُقُوبَ مُوْجِعَ بِسَبَبِ كَذِبِهِمْ وَنِفَاقِهِمْ Ve onlar için ağrıdıcı ceza, azab vardır. Yalanlarına göre ve nifaklarına, münafıklıklarına göre. 11. ayet وَاِذَا قِيلَ لَهُمْ لَا تُفْسِدُوا فِي الْأَرْضِ قَالُوا اِنَّمَا نَحْنُ مُسْلِحُونَ Onlara yeryüzünde küfür ve günah işlederek, müminleri aldatarak, fesat türetmeyin dedikte, bizim işimiz ancak yaxşılık etmektir diye cevap verirler. وَاِذَا نُصِحُوا لِيَكُفُّوا عَنِ الْاِفْسَادِ فِي الْأَرْضِ بِالْكُفْرِ وَالْمَعَاصِي وَاِفْشَاءِ اَسْرَارِ الْمُؤْمِنِينَ وَمُوَالَاتِ الْكَافِرِينَ قَالُوا كَذِبًا وَجِدَالًا اِنَّمَا نَحْنُ اَهْلُ الْاِصْلَاحِ Ve onlara nasihat verildiği zaman, yer üzerinde fesat türetmekten yayının, küfürden, asliklerden çekinin, müminlerin sirlerini yaymaktan çekinin, kafirleri dost tutmaktan çekinin deyildiği zaman, nasihat edildiği zaman onlar derler ki yalanla ve boş mübahiseyle biz yalnız ıslah edenlerik. 12. ayet اَلَا اِنَّهُمْ هُمُ الْمُفْسِدُونَ وَلَاكِنْ لَا يَشْعُرُونَ
bilin ki onlar fesat törədəndirlər, lakin bunu dərk etmirlər. İnne hadəlləzi yef'alunəhu və yəz'umunə ənəhu islahun huvə aynul fesad, lakinnəhum bi səbəbi cəhlihim və inadihim la yuhissun. Onların etdikləri bu hərəkət və eyni zamanda iddia etmələri ki, onlar islah edənlərdir, bu fəsadın ta təkidir. Lakin onlar cahilliklərinə görə və inadkarlığına görə bunu hiss etməzlər. 13-cü ayə وَإِذَا قِيلَ لَهُمْ آمِنُوا كَمَا آمَنَ النَّاسُ قَالُوا أَنُؤْمِنُ كَمَا آمَنَ السُّفَهَاءُ أَلَا إِنَّهُمْ هُمُ السُّفَهَاءُ وَلَكِنْ لَا يَعْلَمُونَ Onlara başqaları mühacir və ənsar iman gətirdikləri kimi siz də iman gətirin deyildiyi zaman öz aralarında biz də səfehlər, ağılsızlar kimi iman gətirək deyə cavab verirlər. Ey müminlər, agah olun ki, səfeh onların özləridir, lakin bunu bilmirlər. وَإِذَا قِيلَ لِلْمُنَافِقِينَ آمِنُوا مِثْلَ اِيمَانِ الصَّحَابَ Münafiqlərə deyiləndə ki, sahabələrin iman gətirdiyi kimi siz də iman gətirin. Sahabələrin imanı qəlblə, dillə və əzalar ilə idi. Cədəlu, mübahisə etdilər və qalu, dedilər ki, Ənusaddiqu mithlə tasdiqa dı'afil aqli və ray, məgər biz ağıl və rəycə zəif olanların təsdiq etdiyi kimi biz də təsdiq edək, doğru sayaq, iman gətirək. Fənəkunu nəhnu və hum fi səfəhi səvə, onda bizlə onlar səfihlikdə bərabər olarıq ki, faraddallahu aleyhim bi ənnə səfəhə məqsurun aleyhim və Allah Teala onlara rədd qaytararaq buyurur ki, səfihlik yalnız onlara aiddir. Və hum lə yələmunə ənnəmə hum fihi və dalal və xüsran. Onlar bilmirlər ki, onların içərisində olduğu iş zəlalət və xüsrandır, ziyana uğramaqdır. 14-cü ayə və idə ləqul ləzīnə əmənu qalu əmənnə və idə xaləu ilə şeyatinihim qalu innə məəkum innəmə nəhnu müstəhziun. Onlar müminlərlə qarşılaşdıqları zaman biz də sizin kimi iman gətirdik deyirlər. Halbuki öz şeytanları ilə onları aldadan dostları ilə təkbətək bu qalanda biz də sizinləyik, biz ancaq müminlərə istehzə edirik deyirlər. Həuləyir münafiqun idə qabəlül müminin qalu. Bu münafiqlər müminlərlə qarşılaşdıqları zaman deyirlər ki, saddaqna bil İslam mitləkum, biz sizin kimi İslamı təsdiq etdik. Və idən sarafu və zəhəbu ilə zü'amaihim əl-kəfara əl-mütəmərridin alə Allah və onların yanından, müminlərin yanından qayıtdıqdan sonra kafir, inadkar, Allaha qarşı çıxan başçılarının yanına getdikləri zaman əqqədu ləhum ənəhum alə millətli küfri ləm yətruquhə təkidlə söylüyürlər ki, onlar küfür milləti üzərindədirlər, onu tərk etməmişlər. Və innəmə kənu yəstəxifunə bil müminin və yəsxarunə minhum və onlar bununla yalnız müminləri ələ salır, məsxərəyə qoyurdular. 15-ci ayə Allahu yəstəhziu bihim və yəmudduhum fi tuğyanihim yəməhun. Belə əməllərin müqabilində Allah da onlara dünyada və ahirətdə istehzə edər və dünyada onlara o qədər mühlət verər ki, öz zəlalətləri içində şaşqın və sərgərdan qalarlar. Allahu yəstəhziu bihim və yumhiruhum. Yəni Allah Teala onları istehzə edər və onlara mühlət verər. Yəzdədu dalalən və hayratən və tərəddüdən. Və onların zəlaləti, şaşqınlığı və tərəddüdünün artması üçün. Və yücəzihim alə istehzəihim bil mümininə. Və müminləri istehzə etdikləri üçün onları cəzalandıracaqdır. 16-cı ayə Ulaikəlləzîn iştəravud dalâlətə bilhudə fəmə rabihət ticarətuhum və mə kənu muhtədin. Onlar doğru yol əvəzində əyri yolu satın almış kəslərdir. Onların alveri xeyir gətirmədi və haqq yolu da tapmadılar.
أُولَٰئِكَ الْمُنَافِقُونَ بَاعُوا أَنْفُسَهُمْ فِي صَفْقَةٍ خَاسِرَةٍ فَأَخَذُوا الْكُفْرَ وَتَرَكُوا الْإِيمَانَ. O münafıklar bu ziyanlı alışverişte özlerini sattılar ve küfrü götürdüler. İmanı terk ettiler. فَمَا كَسَبُوا شَيْئًا. Hiç ne kazanmadılar. بَلْ خَسِرُوا الْهِدَايَةَ وَهَذَا هُوَ الْخُسْرَانُ الْمُب۪ينَ. Onlar hidayeti itirdiler, hidayeti uduzdular ve esil açık aydında husran, ziyana uğramak ele budur. 17. ayet: Meseluhum kemesel lezi istavqada naran felemma adaet ma havlehu zehaballahu binurihim ve terakahum fi zulumatin la yubsirun. Onların, münafıkların halı karanlık gecede od yandıran şahsların haline benzer. Od etrafındaki şeyleri ışıklandırdığı zaman Allah onların ışığını keçirer ve özlerini zulmet içerisinde ele vaziyette koyar ki hiç ne görmezler. Halul munafiqin allazina amanu zahiran la batinan. Bir risaleti Muhammedin sallallahu aleyhi ve sellem thumma kafaru. Münafıkların halı zahiren iman getirip, dahilen iman getirmeyen Peygamber sallallahu aleyhi ve sellem'in risaletine, sonra küfredenlerin halı sesaru yetekabbatuna fi zulümati dalali ve hum la yeş'urun. Onlar zelalet zulmetleri içerisinde çaşkın vaziyette kalıplar, özleri de bunu hissetmirler. Ve la emel lehum fil huruc minha. Ve onların bu zulmetlerden, zelaletlerden çıkmağa ümidi de yoktur. Tuşbu hale cemaatin fi leyletin muzlime. Onların halı, bu münafıkların halı karanlık, zulmet gecede olan bir cemaatin haline benzeyir. Ve avqada ahaduhum naran azimeten liddef'i vel idâ. Ve onlardan biri isinmek için veya hutta ışık olsun diye ocak kalır. Falamma sata'atin nar ve anarat ma havlehu intafa'at ve atamat fa sara ashabuha fi zulmatin la yarawna shay'a ve la yahtaduna ila tariq ve la makhraj. Ve nur, yani ocağın ışığı olduktan sonra ve etrafı ışıklandırdıktan sonra birden od sönür ve zulmet, karanlık çökür ve orada olanlar zulmet içerisinde kalır, hiç ne görebilmirler ve yola ve hemçinin çıkışa yönelebilmirler. Summun bukmun umyun fahum la yarcuun. 18. ayet: Onlar kar, lal ve kördürler, hakkı işitmez, danışmaz ve görmezler. Buna göre de öz pis adetlerinden, yaramaz emellerinden geri dönmezler. Hum summun an sema'il hak. Yani onlar kardırlar. Yani hakkı işitmezler. Hakkı derk edecek, tedebbür edecek şekilde işitmezler. Bukmun anin nutqi bihi. Ve onlar hakkı danışmakta laldırlar. Yani hakkı danışmazlar. Umyun an ibsari nuril hidaye. Ve onlar hidayet nurunu görmekten kördürler. لِذَٰلِكَ لَا يَسْتَطِعُونَ الرُّجُعُ اِلَى الْا۪يمَنِ اِلَّذ۪ي تَرَكُوا. Ve buna göre de onlar terk ettiği imana gayede bilmezler. وَاسْتَعَادُ عَنْهُ بِالضَّلَالِ. Hansı ki onlar imanı zelaletle evez etmiştiler. 19. ayet: اَوْ كَسَيِّبٍ مِنَ السَّمَاءِ ف۪يهِ ظُلُمَاتٌ وَرَعَدٌ وَبَرْقٌ يَجْعَلُونَ أَصَابِعَهُمْ ف۪ي آذَانِهِمْ مِنَ الصَّوَاعِقِ حَذَرَ الْمَوْتِ وَاللّٰهُ مُح۪يطٌ بِالْكَافِر۪ينَ. Yahut o münafıklar karanlıklarda göy gürültüsü ve şimşekle semadan şiddetle yağan yağışa düşmüş şahslere benzerler ki ildırımın sesinden ölmek korkusu ile parmaklarını kulaklarına tıkarlar. Halbuki Allah kafirlerin bütün işlerini bilendir. اَوْ تُشْبُ حَالُ فَر۪يقٍ آخَرٍ مِنَ الْمُنَافِقِينَ يُظْهِرُ لَهُمُ الْحَقْ تَارَ وَيَشُكُّونَ ف۪يهِ تَارَةً اُخْرَى حَالَ جَمَاعَةٍ
yemşûne fil arâi feyansabbu aleyhim matarun şedîd. Veyahut da münafıklardan başka bir dəstəsinin halı bəzən haqqı izhar edir və bəzən şək içərisində olurlar. Düzənlikdə gedən bir cemaatın halına bənzəyir və onların üzərinə şiddətli yağış yağır. Tusahibu zulumatun ba'duha fawqa ba'd və bu yağışla yanaşı bir-birinin üzərində zülmətlər, qaranlıqlar ortaya çıxır. Ma qasfir ra'di və lama'anil barqi göy gurultusu ilə və həmçinin şimşəyin parıltısı və yandırıcı ildırımlar əlləti təcəluhum min şiddətil huvli yada'un əsabi'uhum fi əzənihim. Bunun səbəbi ilə, bu qorxunun dəhşətin səbəbi ilə barmaqlarını qulaqlarına qoyurlar, tıxırlar xovfən minəl hələk, hələk qorxusundan, hələk olmasınlar deyə. Vallahu Teala muhitun bil kafirin la yafutunahu ve la yu'cizuna. Yani Allah Teala kafirlerin halini bilendir ve hiçbir şey Allah'ın ilminden kenarda kalmır ve onlar Allah'ı aciz koyabilmezler. 20. ayet. Yekadul barqu yahtafu absarahum kullama adaa lahum mashaw fihi wa idha azlama alayhim qamu wa law shaa Allah la dhahaba bi sam'ihim wa absarihim inna Allah ala kulli shay'in qadir. İldırımın çaxması az qalır ki onların gözlərinin işığını alsın, onları kör etsin. Şimşək onlara işıq verdiği zaman onun şüası ilə yeriyərlər, üzərlərinə qaranlıq çökdükdə isə olduqları yerdə dayanıb dururlar. Əgər Allah istəsəydi, onların qulaqlarını və gözlərini əllərindən alardı. Həqiqətən Allah hər şeyə qadirdir. Yuqaribul barq min şiddəti ləmə'anihi ən yəslubu absarahum. Yəni İldırımın parıltısı şiddətindən az qala onların gözlərini alsın. Və mə zəlikə kulləmə adaa ləhum məşəu fi dəvihi. Və bununla yanaşı hər dəfə işıq saçdığı zaman onun işığında yeriyirlər. Və izə zəhəbə azləmət tariq aleyhim fəyəqifunə fi əməkinihim. Artıq o işığı getdiyi zaman zülmət yarandığı zaman, qaranlıq çökdüyü zaman öz yerlərində dayanırlar. وَلَوْ لَا اِمْهَالُ اللّٰهِ لَهُمْ لَسَلَبَ سَمْعَهُمْ وَأَبْصَارَهُمْ. Allah-u Teala'nın onlara möhləti olmasaydı, onların qulaqlarını və gözlərini alardı. وَهُوَ قَادِرُ عَلَى ذَٰلِكَ فِي كُلِّ وَقْتْ. Yəni Allah-u Teala buna hər bir vaxt qadirdir. اِنَّهُ عَلَى كُلِّ شَيْءٍ قَدِرٍ. Çünki Allah-u Teala hər şeyə qadirdir. 21. ayə: Ya eyyuhen nasu ibudu rabbakum allazi khalaqakum vallazina min qablikum la'allakum tattaqun. Ey insanlar, sizi və sizdən əvvəlkiləri yaratmış Rəbbinizə ibadət edin ki, bəlkə bununla müttəqi olasınız. Allahdan qorxub pis əməllərdən çəkinəsiniz. Nida'u minallahi lilbəşəri cəmiən. Bu da Allah Teala tərəfindən bütün bəşəriyyətə, bütün insanlara olan bir çağırışdır. Ən ibudullaha allazi rabbakum bi ni'amihi. Sizi öz neməti ilə böyüdən, tərbiyə edən Rəbbinizə ibadət edin. Və xafuhu və la tuxalifu dinə. Ondan qorxun, onun dininə qarşı çıxmayın. Faqad awjadakum minəl adəm. Artıq sizi yoxdan yaratmışdır. Və awjadəllərinə min qablikum. Və sizdən əvvəlkilər də yoxdan var etmişdir. Litəkunu minəl muttəqinəllədinə radiyallahu anhum və radu an. Və o müttəqilərdən olasınız ki, Allah onlardan, onlar da Allahdan razı qalmışdır. 22. ayə: Əlləzî cəalə ləkumul arda firâşan və səmâa binâen və ənzələ minəs-səmâi mâen fə əxrəcə bihî minəs-səmərâti rizqan ləkum fəlâ təcəalû lillâhi əndâdən və əntum tə'ləmûn. O Allah ki, sizin üçün yeryüzünü döşədi,
göyü ise tavan yarattı, göydən yağmur indirdi və onun vasitəsilə sizin üçün müxtəlif meyvələrdən ruzilər yetişdirdi. İndi siz də Allahın oxşarı və bənzəri olmadığını bildiyiniz halda ona şəriklər qoşmayın. Rabbukumun ləzi cəalə ləkumul arda bisata. Sizə yeri döşək edən sizin Rəbbinizdir. Litesulə hayatukum aleyhə. Onun üzərində, yəni yerin üzərində sizin həyatınız, yaşamağınız asan olsun deyə. Və səmə muhtəmətəl binə və həmçinin göyü də möhkəm şəkildə yaradan da odur. Və ənzələ l-matara minə səhəbi fə axraca ləkum bihi min əlvani təmarati və ənvai nəbəti rizqan ləkum. Bulutlardan yağışı indirən və onun səbəbi ilə müxtəlif növ meyvələr, və bitkilər sizin üçün ruzi olsun deyə bitirən, çıxardan odur. Fələ təcəalu lillahi nudara fil ibadə və ibadətdə Allaha şəriklər qoşmayın. Və əntum tə'ləmunə təfərrudəhu bil xalqi və rizqi və istihqaqiyə əl-ubudiyyə. Və siz də bilirsiniz ki, Allah-u Teala'nın yaratmaqda, ruzi verməkdə tək olduğunu və həmçinin ibadətə layiq olmaqda tək olduğunu bildiyiniz halda ibadət Allaha ibadətdə Allaha şəriklər qoşmayın. 23-cü ayə Və in kuntum fi raybin mimma nazzalna ala abdina fa'tu bi suratin min mithlihi wad'u shuhada'akum min dunillahi in kuntum sadiqin. Əgər bəndəmizə nazil etdiyimizə Qurana şəkkiniz varsa, siz də fəsahətdə və bəlağətdə ona bənzər bir surə gətirin və əgər sizin bu bəşər kəlamıdır iddianız doğrudursa, Allahdan savayı bütün şahidlərinizi, bütlərinizi, şair və alimlərinizi bu işdə köməyə çağırın. Və in kuntum eyyuhal kafirun el muanidun fi şəkkin min el Qur'an allazi nazzalnahu ala abdina Muhammedin sallallahu aleyhi ve sellem. Əgər ey kafir inadkarçılar, inadkar kafirlər, siz Qur'ana şək edirsinizsə, hansı ki biz onu bəndəmiz Muhammed sallallahu aleyhi ve sellemə nazil etmişik. Bu Qur'ana sizin şəkkiniz varsa və iddia edirsiniz ki, o Allah Teala tərəfindən deyil, fəhətu sura tumatilu surata minəl Qur'an. Onda Qur'anın surələrindən birinə oxşayan bir surə gətirin. Və istəinu bimən təqdirun aleyh min əvanikum. Və bu işdə də yardımçılarınızdan, köməkçilərinizdən bacardığınız qədər istifadə edin, yardımlaşın. İn kuntum sadiqinə fi dəvakum, əgər siz iddianızda doğrusunuzsa. 24-cü ayə Fə illəm təfəalu və lən təfəalu fəttəqun nəra ləti və quduhən nəsu vəl hicara uiddət lil kafirin. Madam ki, belə bir işi bacarmırsınız, heç bacara da bilməzsiniz, o halda kafirlər üçün hazırlanmış, yanacağı günahkar insanlardan və kibrit daşlarından ibarət olan oddan həzər edin. Fəin acəztumul ənə, əgər siz indi aciz qalsanız, və sətəcizunə müstəqbələn lə məhələ və gələcəkdə də şəksiz şübhəsiz aciz qalacaqsınız, bacarmayacaqsınız. Fəttəqun nara bil iman və cəhənnəmdən qorxun, çəkinin Peyğəmbər s.ə.və iman gətirməklə və Allaha itaat etməklə. Hədihin nar əlləti hatabuhan nəsu vəl hicara və bu odun yanacağı insanlar və daşlardır. Uiddət lil kafirinə billahi və rusuli və bu cəhənnəm od Allaha və Rasuluna, Rasullarına küfr edənlər üçün hazırlanmışdır. 25-ci ayə Və bəşirilləzina əmənu və amilu salihəti ənə ləhum cənnətin təcri min təhtiyəl ənhəru kulləmə rüziqu minhə min thəmaratin rizqan qalu hədəlləzi rüziqna min qabl və utubihi mütəşəbihə və ləhum fiyhə əzvacun mutahharatun və hum fiyhə xalidun. İman gətirən və yaxşı işlər görən şəxslərə müjdə ver. Onlar üçün ağacları altından çaylar axan cənnətlər, bağlar vardır. O cənnətlərin meyvələrindən bir ruzi yedikləri zaman
bu bizim əvvəlcə dünya evində yediyimiz ruzidir deyəcəklər. Əslində isə bu meyvələr dünya meyvələrinə yalnız zahirən bənzəyir, onlardan ötürü orada hər cəhətdən pak olan zövcələr də var. Onlar, müminlər orada əbədi qalacaqlar. Və axbara, və axbir eyyuhar rasul. Ey Peyğəmbər, ey rasul, sən xəbər ver. Əhləl iman vəl aməli salih xəbəran yəmləuhum surura. İman əhlinə, salih əməl əhlinə, onları sevinclə dolduran xəbər onlara ver. Onlar bu xəbərlə onları müjdələ. Bəyənə lehum fil axirə hədaiq əcibə. Onlar üçün axirətdə qəribə bağçalar vardır, olacaqdır. Təcril ənharu təhtə qusurihəl aliyə və əşcərihəl zalilə və onun qəsirləri, uca qəsirləri altından və kölgəli ağacları altından çaylar axır. Kulləmə rəzəqəhumullahu fiyhə nəvən minəl fəkihəti ləzizəti. Allah Teala hər dəfə onlara ləzzətli meyvələr verdiyi zaman qalu qad rəzəqənəllahu hədən nəvən min qabl. Və onlar deyəcəklər ki, bu növ meyvələri Allah Teala bundan əvvəl də bizə bəxş etmişdir. Fəidə zəquhu və cəduhu şeyən cədidən fi ta'mihi və ləzzəti. Və onlar daddığı zaman isə, o meyvələri daddığı zaman isə tamında, ləzzətində yeni bir şey olduğunu görəcəklər. Və in təşəbəhə mə səbiqi fil ləvni vəl mandari vəl isim. Əvvəlki meyvələrlə rəngində, oxşarlığında və adında oxşar olsa belə. Və ləhum fil cənnəti zəvcət mutahharat və cənnətdə onlar üçün pak zövcələr də olacaqdır. Min kulli əlvani dənəsin əl-hissi kəl-bəvli vəl-xeydi vəl-mə'nəvi kəl-kədibi və su-il xuluq. Yəni pak, yəni hər tərəfli pak olan, bütün çirkabdan, hissi, heyzdən, bəvldən pak olan və həmçinin mənəvi paklıq da burada nəzərdə tutulur, yalandan və pis əxlaqdan pak olan zövcələr vardır. Və hum fil cənnəti və nəimihə daimun. Onlar cənnətdə və cənnət meyvə nemətləri içərisində daimi olacaqlar. Lə yəmutunə fihə və lə yəxrucunə minhə. Onlar orada ölməyəcəklər və oradan çıxmayacaqlar. İnşallah hələ bunda kifayətlənir. Allah xələk şifayədənlərə sin və sallallahu aleyhi və Muhammed və alə əlihi və sahbihi və sallam. İxlasla.com saytı tərəfindən təqdim olundu.